havalimanında qalıb vətənə dönə bilməyən müğənnilərdən biri də Vəfa Şərifovadır. Hazırda Moskvada olan Vəfa havalimanından video çəkib, vəziyyətin çətin olduğunu bildirib. Deməli dostlar, çox şükür gəldik Moskvaya çatdıq çətinliklə də olsa. Deməli burada təkcə ölkə xaricində, ölkə daxilində olan reislər də atment olunur, vaxtı dəyişilir. Avropa aeroportları da çox çətindir. İnşallah tezliklə düzəlsin, hamı rahat düşlərini eləsin. Öldük.